خب سلام علیکم همگی، مشی هستید همگی. بابا اینه میبینی این حاج قاسمی که داره آتیش میگیره در جهنمه. حاج قاسم سوخت، خدا حافظ. Pakistan şəhərində İslam İnqilabı Keşikçiləri Korpusunun Qüds qanadının öldürülmüş komandanı General Qasım Süleymaninin heykəli yandırılıb. Bu barədə Azad İran Telegram kanalı məlumat verib. Bildirilir ki, aksiyacılar əvvəlcə İran hökumətini repressiv siyasətdə ittiham edib və İranın ali lideri Əli Xamneyinin əleyhinə şüarlar səsləndiriblər. Sonra isə Qasım Süleymaninin heykəlini yandırıblar. خب سلام علیکم همگی، مشی هستید همگی. بابا اینه میبینی این حاج قاسمی که داره آتیش میگیره در جهنمه. حاج قاسم سوخت، خدا حافظ.